Salam, hoş gördük. Orta ümumi təhsil məktəblərində təhsil alan şagirdlərin dərs yükünün ağır olması ilə bağlı müxtəlif fikirlər səslənir. Xüsusən də riyaziyyat və ana dilinə daha çox diqqətin ayrılması bəzi məktəblərdə fiziki tərbiyə və musiqi, texnologiya, təsviri incəsənət dərslərinin arxa plana keçməsinə səbəb olur. Açıq dərsin bu dəfəki buraxılışında qonaqlarımız və auditoriya ilə birlikdə ibtidai təhsilin uğurları və problemlərlə danışacağıq. Qonaqlarımız Firudun Həmzəyev, Təhsil Nazirliyinin şöbə müdirinin müavini, Əli İbrahimbəyli, psixoloq və bugünkü verilişimizdə valideyn qismində Əli müəllimin fikirlərini eşidəcəyik. Solmaz Abdullayeva, əməkdar müəllim, dərslik müəllifi, Hədiyə Sadıqlı, 286 saylı orta məktəbin ibtidai sinif müəlliməsi. Xoş gəlmisiniz, salamlayırıq hər kəsi. İlk sualım Firdun müəllim sizədir. İbtidai siniflərin tədris proqramına nəzər saldıqda valideynlər bir çox hallarda narazı qaldığı məqamlar olur. Xüsusən dərsliklərin çətin dildə yazıldığı, eyni zamanda dərs yükünün ağır olduğu. Yəni bu narazılığı siz Təhsil Nazirliyinin nümayəndəsi olaraq necə qarşılayırsınız? Əslində valideynlər haqlıdırmı? Əslində mən qeyd edeyim ki, deməli bu tədris planları, tədris proqramları, hansı ki 2008-2009-cu tədris ilindən bu yeni ibtidai siniflərdə bu kurikulumlara, fən kurikulumlarına keçilmişdir. Artıq 7-ci, 6-cı ildir bu davam eləyir. Növbəti ildə 7-ci sinifdə bunlar tətbiq olunacaqdır. Əlbəttə ki, burada uğurlar danılmazdır bu sahədə. Yəni, biz təhsilin şəxsiyyətə yönümlü istiqamətdə inkişafına xüsusi diqqət yetirilir. Nəyi necə öyrənməyi, hardan öyrənməyi, əsas şagirdə bunları öyrətmək, aşılatmaqdır. Ən vacibi isə bunların kökündə durur ki, öyrənməyi öyrətməkdir. Yəni, hər bir şagird necə öyrənmənin yolunu bilməlidir. Yoxsa ümumi şeyləri oxumaqla bir ümumi nəticəyə gələ bilmirsə, deməli, bu öyrənməyib. Bunun yollarını bizim müəllimlərin uşaqlara, şagirdlərə aşılanması ən vacib amillərdən biridir. Bütün bunlarda hökumətin, Nazirlər Kabinetinin 2010-cu ildə bu kurikulumların tətbiqi ilə əlaqədar təhsil qanunundan sonra dövlət standartlarının təsdiq edilməsi haqqında 103 nömrəli qərarına uyğun olaraq həyata keçirilir. Yəni, hansı fən, hansı sinifdə, neçə saatdir, hansı həcmdə şagirdə bilik verilməlidir. Hər bir sinifin şagirdə verəcəyi bilik, bacarıq, vərdişlərin müəyyən səviyyəsi, ölçüsü vardır. Yəni, bütün dərsliklərdə, yazılan dərsliklərdə, keçilən dərslərdə bunun yerinə yetirilməsinə, bunun həyata keçirilməsinə istiqamətləndirir. Yəni, kiminsə istəyindən asılı olaraq, bu dərsdə bunu öyrədim, o bir dərsdə onu öyrədərəm, növbəti ildə bir başqa şey öyrədərəm. Yəni, bunlar hamısı ölçülü, biçilmiş bir tərzdə aparılan bir məsələdir. Əlim əlim, müasir tələblər əvvəlki tələblərdən fərqli olduğuna görə valideyn həmin o şagirdə, övladına köməkli yetməkdə çətinlik çəkir. Doğrudan mı belədir? Və yaxud adi bir misal olaraq biz çantaların ağırlığı ilə haradasa o dərslərin də ağırlığına gətirib çıxarmırmı? İbtidai sinif müəllimlərini, ümumiyyətlə bütün ictimaiyyəti maraqlandıran, narahat edən bəzi məsələlər var. Bunlardan ən böyük ibtidai siniflərdə mən deyərdim ki, uşaqların və o cümlədən müəllimlərin əqli, fiziki və psixoloji cəhətdən güclənmə məsələsidir. Bugün istənilən orta məktəbin səhər-səhər biz həyətində belə bir mənzərə ilə rastlaşırıq. Valideynlər hamısı çantaların çiyinini aşırıb, əllərində şagirdləri tutub məktəbə gətirirlər və onlardan bəziləri hətta məktəb rəhbərliyindən icazə alıb, birbaşa uşağı sinifə qaldırıb hansısa bir mərtəbədə yerində oturtmağa icazə alırlar. Nəyə görə? Çünki bir valideyn olaraq uşağın bu yükü daşımamasını görür, hiss eləyir və narahat olur. Yəni, uşağın bu dərəcədə yüklənməsi həm fiziki cəhətdən, həm dediyim kimi bu 2008-də Milli Təhsil Konsepsiyası, yəni kurikulumun tətbiqi ilə bağlı bir çox məsələlər qaldırdı və sözsüz ki, bunun müsbət tərəfləri çoxdur, amma bunun bəzi bütün məsələlərdə olduğu kimi çatışmayan cəhətlər də müəllimin əlavə yükünün artırılması, müəllimin demək olar ki, bəzi məsələləri çatdırıb lazımı səviyyədə apara bilməməsi, açıq etiraf eləyək ki, ibtidai sinif müəllimləri əgər yetərincə lazımı səviyyədə bu ibtidai sinifdə bütün fənləri tədris eləyərlərsə, onda onların üstünə düşən o sənədləri doldurmaq vəzifəsi bir tərəfdə qalır. Və yaxud o birisi tərəfdən əsasən sənədləri doldurmaqla məşğul olsalar, sözsüz ki, dərslərin tədrisində onlar mütləq axsayacaqlar. Ona görə də kompleks şəkildə yanaşsaq görərək ki, birinci növbədə ibtidai sinif müəllimləri yüklənibdir. Orada artıq problemlər yaranır və problemlər də müəllimdən şagirdə keçir. Yəni, bugün həmən o daşına bilməyən çantaların içərisində nəzər salsaq, görün nələr var. Dərsliklər, dərsliklərdən əlavə qiymətləndirmə
kitabları, dəftərləri, iş dəftərləri, o uşağın yeməyi üçün ora qoyulan su, çay, yemək və yaxud məktəbdə dəyişiləcək hansısa ayaqqabı, paltar. Görün bu yükü həmən 8-9-10 yaşlı uşaq daşıya biləcəkmi? Ona görə də düşünürəm ki, bu problem haradasa bu məsələnin bir balaca geniş şəkildə yəni şəhərə ehtiyacı var. Bu məsələnin üzərində biz düşünək və buradan haradasa bir mən valideyn olaraq, iqtisadi müəllimlər bir müəllim olaraq bir çıxış yolunu bir balaca işıqlandıraq. Çox sağ olun, təşəkkür edirik. Solmaz xanım, bir əməkdar müəllim kimi kurikulum tətbiq olunmazdan əvvəl də tədrisdə məşğul olmuşsunuz və bu prosesə qoşulduqdan sonra, bu sistem tətbiq olunduqdan sonra da fəaliyyətinizi davam etdirirsiniz, müəyyən uğurlar əldə etmişsiniz. Siz necə düşünürsünüz? Biz tədrisi, yəni söhbət ibtidai sinifdən gedir. Biz bunu rahat şagirdin qarşısına qoymaq əvəzinə bunu mürəkkəbləşdirib sanki qoyuruq şagirdin qabağına. Elə deyilmi? Mənə elə gəlir ki, dərs zamanı müəllim, mən hər dəfə deyirəm biraz tənqid atəşinə tutuluram, amma mən yenə deyəcəm, müəllim dərsini, istiqamətini, strategiyasını necə seçirsə, o nəticəsinə, məqsədinə nail olacaq. O istədiyini əldə edəcək. Mən burada dərs yükünün ağırlanmağından heç vaxt danışmıram. Niyə görə, Orxan müəllim? Bunu mən qeyd eləmək istəyirəm. Vaxtilə ənəvi təhsildə necə idi? Bir açıq dərs verirdilər. Açıq dərsdə, tutaq ki, açıq dərs fevral ayındaydı. Fevral ayına qədər müəllim, sentyabrdan fevrala qədər keşiklərini istəyirdi, oturduqlarını hamısına nümayiş etdirsin. Bəlkə sizin də yazısına gələr ki, frontal sorğu ilə, hər hansı bir oyunlarla, yəni müəllim göstərmək istəyir ki, mən sentyabrdan fevrala qədər uşaqlara bunları öyrətmişəm, mənim uşaqlarım görür nə bilir. Amma bu günləri nədir? Bu günləri biz tutaq ki, hər hansı bir dərsdə 2, 1, 3, indi dərsin strategiyadan asılı olaraq standart seçirik və o standarta görə dərsimizi reallaşdırırıq. Burada çətin nə var? Bir var, 3 standartı reallaşdıraq. Həm də bu standart o demək deyil ki, mən 1-45 dəqiqə ərzində o standartı reallaşdıracam. O, həmin A standartı. Bu A standartı reallaşdırmaq o deməkdir ki, mən il ərzində bura toxunacam yenə də. Bir il ərzində onu mənə elə gəl ki, həyata keçirmək mümkündür də. Demək, hər halda burada məsuliyyət düşür müəllimlərin üzərinə. Mən ilə gəlir. Müəllimlərin üzərinə məsuliyyət düşürsə, burada bir tərəfdən də məsuliyyət təlimçilərin üzərinə düşür. Ola bilsin ki, bəlkə bu kurikulumla bağlı təlimlər keçirilir. Həmin o təlimlərin keyfiyyəti bəlkə aşağıdır. Bəlkə vaxtı çox azdır. Yəni, bir həftə içərisində, 10 gün içərisində müəllimə bir ilə ərzində nə edəcəyi ilə bağlı nə öyrətmək mümkün ola bilər? Orxan müəllim, çox sağ olun bu sualınıza görə də. Biz təlimlərdə olarkən 10 günlüyün sonunda sorğu keçiririk və vərəqlər paylayırıq. Demək olar ki, orada bütün iştirak edən müdavimlər yazırlar ki, çox istəyərdik ki, bu təlim müddətinin vaxtı uzadılsın. Müddət uzadılsın. Əlbəttə ki, bu bizdən asılı olmayan bir haldır. Və mən də deyərdim ki, düzdür, təlimçilər seçilərkən bir qədər diqqətli olmaq lazımdır. Amma onlar da ildən işlərini doğrudan da çox belə səmərəli şəkildə görürlər. Mənim çox tanıdığım, çox gözəl kurikulumu tətbiq edən təlimçilərimiz var. Mən onları tanıyıram doğrudan. Bəlkə də təlimçilərdən başqa da müəllimin özünün də həvəsi olmalıdır. Bunu da nəzərə alaq. Yaradıcı, axtarışda olan potensial. Və bu axtarışı sinifdə sonra nəticəsini gətirib tətbiq edən müəllimlər bugün daha çox tələb olunan müəllimlərimizdir. Hədiyə xanım, siz necə düşünürsünüz? Sizin hansı, ümumiyyətlə burada səsləndirilən fikirlər, əslində bu fikirlərlə siz də razısınızmı? Ümumiyyətlə bir ibtidai sinif müəlliməsi olaraq siz hansısa problemlərlə qarşılaşırsınız və bu problemlər nələrdən ibarətdir? Buyurun, sizə işləyək. Burada indi söhbət şagirdlərin çox yüklənməsindən gedir. Pedagoglarımızdan hansısa biri şagirdlərin beynini şara bənzədiblər. Yəni, şarın içinə havanı nə qədər doldursan, müəyyən bir tutma malikdir. O havanı götürürlər, şagird beyni də ona bənzədiblər. Mən əksinə deyiləm, mən tərəfdarıyam. Şagird də hər tərəfli məlumatlanmalıdır. Şagirdlərin çox qavramaq, az qavramaq məsələsi də var. O da hər yerdə eyni cür olmur. Şagirdlərin götürmə qabiliyyəti hər yerdə eyni cürə deyil. Amma yenə də təzə məlumatlarla, müasir standartlarla şagirdlər silahlansa, bəhrələnsə, onun nəyi pisdir ki? Hər halda bunu rahat bir şəkildə şagirdə vermək. Bir də var ki, bunu çətinliklə, yəni yükü ağır olaraq şagirdin qarşısına qoymaq bu məsələ var. Onu biz müəllimlər nə yollansa onun öhdəsindən gəlirik.
o birisi dərslərdən biraz götürmək şərtindən, nəsə bir şey eləmək, əgər o mənim qarşımda məqsədim varsa, mən bunu şagirdə çatdırmalıyamsa, mən onu nə yollansa, mən onu çatdırmalıyam. Çünki o mənim planımdadır, mən onu şagirdə çatdırmalıyam. Çox sağ olun, auditoriyaya biz üst tutaq və auditoriyada əyləşən bizim hörmətli müəllimlərimizi eşidək. Buyurun. 13 nömrəli məktəbin ibtidai sinif müəllimiyəm, Sevil Hüseynova. Mən də təlimçidə işləyirəm bu kurikulum islahatı ilə bağlı. Solmaz xanımın fikirlərinə də razıyam. Əli müəllimin fikirləri ilə tam razıyam. Çünki problemi hər şeyi müəllimdə, kitablarda görmək düzgün deyil. Yəni, bir işi başlayanda həmişə ilki çətin olur. Bu iş də, bu yol da, nətər deyək, relsə düşəndə, hər şey qaydasında olacaq, hər şey təzə başlayanda çətin olur. Bizim fən kurikulumlarında mənfi cəhətlər də çoxdur, amma müsbəti daha çoxdur. Hansı mənfi cəhətlər var? Yəni, mənfi cəhət odur ki, elə dərslər var ki, məsələn, mövzular var ki, onlar heç uşaqların yaş səviyyəsinə uyğun da deyil. Bəziləri var ki, heç onları nə bilim, nə dərəcədə düzgündür verilir. Düzdür, biz o dərsləri keçirik. 10 dəqiqə, 15 dəqiqə vaxt aparır o dərslər. Amma biz əlavə resurslardan istifadə edirik. Çünki məcburuq ki, boşluq yaranmasın. Bir də mən bir fikirə bildirmək istəyirəm ki, burada belə bir fikir səsləndi ki, biz bu uşaqlara hansısa bir dərsi, biliyi çatdırmaq üçün başqa dərslərdən kəsirik, onu eləmək cinayətdir. Gəlsin ki, hamınız. Yox, eli biz vermişik, biz musiqi de inteqrasiya ayrı şeydir. İnteqrasiya bütün fən kurikulumlarının hamısında inteqrasiya var. Standartları verilib, hər şey verilib olar. Yəni o dərəcədə müəllim tam arxayındır. Açır kitabı, müəllim üçün metodiki vəsaiti, içində hər şey var. Gəlin indi haqqına da danışaq da, elə şey var ki, onu demək lazımdır. Yəni hazır standartdır, onu götür, mövzuya uyğun, düz qoş, dərsivi keç. Verilişin əvvəlində də biz qeyd etdiyimiz kimi, təsvirincə sənət, fiziki tərbiyə, eyni zamanda musiqi dərsləri, demək olar ki, texnologiya fəni arxa plana keçib. Yəni, bir çox məktəblərdə gəlin etiraf edək ki, bu fənlər tədris olunmur. Yəni, bunlar cədvəldə var. Həmin o fənlərin yerinə Azərbaycan dili, riyaziyyat. Azərbaycan dili, riyaziyyat. Yəni, bu şagirdin bədii estetik zövqü var, bu şagirdin musiqi duyumu var, musiqi zövqü var. Bəs müəyyən bir vaxtdan sonra bu şagirdə əgər 1-ci sinifdən 4-cü sinifə qədər bu zövq formalaşdırılmırsa, nə zaman bu şagird o istənilən o zövqə sahib olacaq? O istənilən vətəndaş kimi, milli ruhda, milli adət-ənənələrə sahib çıxa biləcək, musiqi dəyərlərimizə sahib çıxa biləcək şagird kimi biz onu yetişdirə biləcəyik? Nə dərəcədə buna nail ola biləcəyik? Əli müəllim, buyurun. Ümumiyyətlə, məktəbin ən böyük vəzifəsi özü üçün, ailəsi üçün, son hesabda cəmiyyət üçün kamil bir insan yetişdirməkdir. Təhsilin isə əsas məqsədi həyatın istənilən situasiyalarında o vəziyyətdən çıxmaq üçün insana yetərincə qabiliyyət verməkdir. Bu, Sovet məktəbi sistemində Vasili Suxamlinskiyə aid edilən, amma əslində qədim Yunan filosofu Plutarxa məxsus bir fikir idi. O fikir bugün kurikulumun əsas prinsiplərini ifadə edir. Yəni, ona görə deyilir ki, bugünkü dəbdə olan hər hansı bir şey unudulmuş, yaxşı unudulmuş keçmişdəki dəbdir. Nə sözdür bu? Şagirdin başı qab deyil, onu tam doldurasan. O mənşəldir. Onu yandırmaq lazımdır. Amma bunu yandırmaq üçün onu yandıran adam özü də yanmalıdır. Yəni, məktəbdə şəxsiyyət yetişdirmək üçün birinci növbədə şəxsiyyətlər lazımdır. Yəni, şəxsiyyətdə şəxsiyyətlə təsir eləmək, yetişdirmək mümkündür. İstənilən yaşından asılı olmayaraq, insanın çəkə biləcəyi yük var. Yəni, 10 kiloqram qaldıra biləcək bir uşağa 15 kiloqram yükləmək mümkün deyil. 100 metr qaça biləcək bir insanı 1000 metr qaçırmaq mümkün deyil. Son hesabda ancaq uğursuzluqdur. Bu baxımdan, mənə deyək ki, ibtidai sinif müəllimləri, bir balaca uşaqlara diqqətlə yanaşsalar, yəni fərdi yanaşsalar daha gözəl olar. Yəni, ibtidai sinif müəllimləri əsasən ibtidai metodikanı qurtarmış müəllimlər olsa da, amma böyük bir əksəriyyət müxtəlif fən müəllimləri olaraq ibtidai sinifdə bu günlər uzun müddət çalışdığına görə sinif müəllimi olaraq çalışırlar. Onlardan bəziləri keçmiş riyaziyyatçı, bəziləri hətta politexnik texnikumu, texnik universitetləri qurtarmış insanlardır. Məsələn, belə bir şeyin şahidi olaram ki, dil müəllimi əsasən o sinifdə
bütün fəaliyyətini o dilə yönəldir. Riyaziyyat müəllimin əsas məqsədi o sinifdə hamının riyaziyyatçı olmasıdır. Bu nə dərəcədə doğrudur? Yəni o sinifin içərisində gələcəkdə müxtəlif peşə sahibləri ola biləcək insanlar var. Ona görə də hər birinə fərdi yanaşmaq o qabaqcıl işini sevən müəllimlərin ən böyük xüsusiyyəti olmalıdır. Yəni ümumi götürsək insan temperamentlərinə görə bölündüyünə görə, intellektinə görə də 6 növ intellekt növü var. Bunlar yaşdaşdıqca, böyüdükcə bu insanlar həmən intellekt sahibləri olurlar. Yəni, məsələn, verbal, vizual, fiziki və s. Əgər gələcəkdə humanitar təfəkkürlü o sahədə çalışan bir insanı bugün zorla, məcburən riyazi təfəkkür, rasional təfəkkürə oturtmaq və riyaziyyatı ona səhərdən axşama dirdirtmək, oxutmaq bu düzgün deyil. Yəni, bunların içərisində sinifdə gələcək musiqiçilər də var, idmançılar da var. Amma məsələ nə yerdədir? Məsələn, riyaziyyatı oxumayan uşaqlar, dil fənnini oxumayan uşaqlar adətən o sinifdə ikinci dərəcəli və yaxud əlaçı olmayan, geridə qalan uşaq kimi nəzərdə tutulur. Bəlkə, Əlməli, bu ondan irəli gəlir ki, yekunda universitetə imtihan verəndə abituriyentin riyaziyyat tələb olunur. Yəni ki, istənilən humanitar oldu, texniki oldu, fərq eləmir deyə, hər kəsin riyaziyyat tələb olunur. Yəni, sən riyaziyyatı bilmirsənsə, sən universitet tələbəsi ola bilməzsən. Bəlkə bu başqa bir ixtisas, bəlkə bu rəssam və yaxud aktyor və yaxud ədəbiyyatçı. Axı, bu universitetə qəbul olduqdan sonra artıq bu riyaziyyatla vidalaşır. Yəni, universitetin tədris proqramında artıq buna riyaziyyat lazım olmur. Bu da bəlkə düşünüləsi məqamlardan biridir. Bir misal çəkim, bizim klasik musiqimizin banisi Üzeyir bəy və Müslüm Maqamayev. Bunlar Qori müəllimlər seminariyasında oxumasaydılar və o seminariyada əgər musiqi dərsləri keçirilməsəydi, bunlara bir neçə musiqi alətində çalmağı öyrətməsəydilər, bizim klasik musiqimiz neçə illər geriyə düşə bilərdi və indiki durum o sahədə necə ola bilərdi? Amma təsəvvür eləyən ki, 40 il ərzində 250 nəfər Azərbaycanlı bu çox kiçik bir tədris ocağında məzun oldular və Azərbaycanın elm, təhsil, səhiyyə, musiqi sahəsində demək olar ki, yüzillərlə görülməyən işləri gördülər. Yəni, mən onu əsaslandırmaq istəyirəm ki, bəlkə bu gündə musiqi dərsi keçirilmədikcə, rəsm dərsləri keçirilmirsə, gələcək rəssamları, gələcək musiqiçiləri biz elə yerində boğub öldürürük. Yəni, dediyim ki, hamı riyaziyyatçı ola bilməz, hamı riyazi təfəkkürə sahib ola bilməz. Bunların içərisində gələcək böyük şəxsiyyətləri Azərbaycana bugün böyük şöhrət gətirən, Azərbaycan bayrağını dünyada qaldıran idmançılarımız var. Yəqin ki, belə baxsaq, onlar vaxtilə məktəbdə oxumayan uşaqlar olub. Amma bugün Azərbaycana necə böyük bir şöhrət gətirirlər? Ona görə də ibtidai sinif müəllimlərdən mən çox xahiş eləyərdim ki, onlara fərdi yanaşsınlar. Yəni, onların bu fənni yaxşı oxuyur, o fənni pis oxuyur deyə bu yaxşı şagird, o pis şagird prizmasından yanaşmaq çox böyük bir səhvdir. Firdə müəllim, bu təhsil nazirliyi olaraq məktəblərdə nəzarəti, yəni təhsil nazirliyinə tabi olan yerlərdə rayon təhsil şöbələri, eyni zamanda baş şəhərində baş şəhər təhsil idarəsi nəzarəti həyata keçirilir. Bəs bu məsələlərə necə nəzarət olunur ki, həmin məktəblərdə, hansı ki, bayaq əlməlimdə qeyd etdiyi kimi, musiqi, təsvir incəsənət, texnologiya dərsləri arxa plana atılır və nəzərdən kənarda saxlanılır. Buna nəzarət necə həyata keçirilir? Bəli, Orxan müəllim, yəni bu deyilənlər yox deyil. Yəni bunlar həyatda, reallıqda olan faktlar da azdır, çoxdur, amma bunlara rast gəlinir. Yəni bizim də çalışdığımız Təhsil Nazirliyi olaraq da, yerli təhsil qurumları da, şöbələri də, yəni bu istiqamətdə çalışırlar ki, hər bir fənnin öz yeri var. Bayaq mən dedim ki, Nazirlər Kabinetinin təsdiq etdiyi, hükumətin təsdiq etdiyi qərara uyğun həyata keçirilir. Hər fənnin öz çəkisi, öz həcmi, öz yeri, öz saadı, öz qədəri var. Yəni, bu qədərində bunu eləmək lazımdır. Bayaq da söz gəldi, yəni qədərindən artıq yüklənsə, bu artıq ağırlıqdır, xeyirdən çox bu zərərlə nəticələnə bilər. Və bizim istiqamətdə çalışdıqlarımız da bundan ibarətdir. Bəli, indi suallar yaranır ki, məsələn, musiqi dərslərinin keçilməsi üçün, təsvir incəsənətin keçilməsi üçün, ola bilər hansısa məktəbdə müəyyən şərait çatışmamazlığı da ola bilər, xüsusi kabinetlərdir, xüsusi avadanlıqlardır, tədris vasitələridir və s. olmaya da bilər. Amma bunun olmaması o demək deyil ki, yəni bu fənnə dırnaq arası kölgədə baxmaq lazımdır. Və burada müəllimin yaradıcılığı fəaliyyəti ön plana gəlir. Yəni müəllim orada olan mövzuları, orada tələb olunan
istiqamətləri, xətləri həyata keçirilməsi üçün öz biliyindən, bacarığından, qabiliyyətindən, imkanlarından istifadə etməlidir. İndi bu saat informasiya, kommunikasiya texnologiyaları geniş şəkildə inkişaf edir. Hər yerdə müraciət edib, hər nəyi, necə desən, hansı yolla desən almaq mümkündür. Burada qalır yalnız bizim müəllimlərin fədakarlığı. Əlbəttə var, bayaq deyildi də. Ancaq fədakarlıq deyildiyi kimi yalnız Azərbaycan dilinə riyaziyyatı öyrətməkdən ibarət deyil. Həyata hazırlamaq üçün bu fənlərin əhəmiyyəti bəlkə də daha çoxdur. İndi hamı da bilir ki, orta məktəbi qutaranların, tab orta məktəbi bitirənlərin 25, ən yaxşı halda 27, 28, 30-dan o ana keçmir. Faizi ali məktəblərə gedir, daxil olunur. Ali məktəblərdə təhsil qalan 70-75 faizi. Bax, bu deyilən fənlərin hesabına həyatda özünə yer tapır, yer qazanır. Yəni, biri bu sahə incəsənətə gedir, biri təsvir incəsənətə gedir, biri idman sahəsində gedir, biri digər sahələrə gedir, texnologiya sahəsində gedir, layiqli mütəxəssis kimi böyüyür, təkmilləşir, önündə həyatda yer qazanır, özünün dolanışlığını təmin edir. Yəni, bu xüsusiyyətlərə görə bunlar hamısı vacibdir. Yəni, yenə deyirəm, müəllimin yaradıcı əməyindən asılıdır hər şey. Və söz yox ki, bu artıq bu əsr, bizim əsr və bundan sonraki təhsilin əsas məzmunu idrak və bayaq deyildiyi kimi fərdi xüsusiyyətlərini şagirdin tapmaq, kəşf eləmək və onu inkişaf elətdirmək qarşıda durur. Yəni, bunun bir növbədə gəli istidadlı şagirdlər məcbur deyil ki, bu şagird hökmə riyaziyyatçı olsun. Yəni, riyaziyyatdan böyük bir sahədə irəliləyişə, nailiyyətə lazım olsun. Digər sahələr də var. Digər sahələr də, bax, bu deyilən fənlərin içərisindədir. Öz, demək, inkişafını bürüzə verir. O ki, qaldı dərsliklərlə bayaq deyilən müəyyən şeylər. Dərslikdə düzdür. Müəyyən çətinliklər də ola bilər. Əlbəttə, dərsliklər ildən ilə təkmilləşir. Keçən ilkinə bu il. Biz həmişə müəllimlərdən o təklifləri gözləyirik. Samballı təklifləri, yerli yerində əsaslandırılmış təklifləri ki, onlar nəzərə alınsın və bu daim də nəzərə alınır, yeniləşdirilir. Və mən indi sizə bir şey deyim ki, yeni təsdiq olunan Milli Təhsil Strategiyasında, hansı ki, oktyabrda Türkiyə Prezidenti tərəfindən təsdiq olundu, orada icbari təhsilin məktəbə hazırlıqdan başlanması nəzərdə tutulur. Yəni, 5 yaşlı tamam olanların da məktəbə cəlbi, məktəbə hazırlıq siniflərini təşkili. Əlbəttə ki, ibtidai sinifdə əgər müəyyən bir çətinliklər varsa, müəyyən şey, artıq bu, yəni hazırlıq sinifinə də o paydan müəyyən dərəcədə paylanması nəzərdə tutulur ki, bu həm yükün azalmasına gətirir. Digər tərəfdən də, yəni yükün azalması nisbi anlayışdır. Bir müəllimə görə bu dərslərin, şagirdlərin səviyyəsi bu, ortadır, birinə görə yüksəkdir, birinə görə zəifdir. Ona görə deyirəm, hər bir müəllim bütün sinifdə hər bir şagirdin fərdi psixologiyasına uyğun dərsini qurmalıdır. Belə olanda yüksək nəticələr əldə olunur. Çox sağ olun, təşəkkür edirik. Həliyə xanım, hal-hazırda neçənci sinifə tədris edirsiniz? Üçüncü sinifə dərs edirsiniz. Və bu qeyd olunan fənlərin tədrisi nədir? Yəqin ki, özünüz məşğulsunuz. Musiqi olsun, təsvirincə sənət olsun, fiziki tərbiyə olsun, texnologiya olsun. Bir müəllim üçün bu ixtisasların hamısını bir arada şagirdə tədris eləmək çətin deyil ki? Biz öhdəsindən gəlirik. Amma hər bir valideyn deyirlər ki, mənim üçün ən önəmlisi Azərbaycan dili və riyaziyyat dərsləridir. Ona görə də bu valideynlərin, yəqin ki, burada oturanlar da mənlə razılaşarlar. Onlar üçün, mən demirəm, biz musiqi dərslərini öyrətmirik. Düzdür, biz musiqinin elementlərini öyrətmirik. Amma birinci, dördüncü sinif səviyyəsində lazım olan musiqiləri, mahnıları, bizim proqramımızda olan mahnıları bacardığımız qədər onları uşaqlara keçirik. Ən azından heç olması bir onları biz uşaqları öyrədirik ki, bu mahnını necə oxumaq lazımdır, nə tərifə eləmək lazımdır. Amma elementlərini demirəm, elementlər haqqında məlumat o barədə demirəm. Qaldı ki, texnologiyanı deyirik, texnologiyanı da biz tamamilə texnologiyadan istifadə eləmirik desək də düzgün deyil. Bizim özümüzün orada texnologiya dərsləri üçün bizim hər bir şagirdin orada lazım olan papqaları var, papqalarında lazım olan vəsaitlərimiz var. Biz şagirdlərimizi işlədirik, tamamilə elə səhti baxmırıq, texnologiya dərslərinə də biz səhti baxmırıq. İbtidai siniflərdə şagirdlərin
İdman zalına getməsi. İdman zalına tamamilə bizdə yani elə şeylər olmur. Yəni fiziki hərəkətlərlə bağlı ümumiyyətlə. Fiziki hərəkətlərimiz də olur. Onlar ibtidai şagirdlərdir. Sinif otaqlarında özümüzə lazım olan ölçüdə uşaqlar üçün oyunlar var. Biz oyunları istifadə edirik. Uşaqlar yorulanda yəqin ki hamınız istifadə edirsiniz. Bizim özümüzün idman növlərimiz var. Onlardan istifadə edirik. Amma biz idman zalına gedib idman paltarı giyinib yəqin ki, mənlə razılaşarsınız, siz dedi. Bu kurikulumda nəzərdə tutulmuyor ki, bu tətbiq olunmur, yoxsa necə? Yox, yəni, səbəb nədir? Bu şagird evdə bütün günü demək olar ki, oturur kompüter qarşısında, telefon əlində və məktəbə gedir, yenə məktəbdə əyləşdi. Axı, bunun o uşaq qaçmalıdır, hərəkət eləməlidir. Əvvəllər müxtəlif həyətlərdə oyunlar var idi ki, biz onun şahidi olmuruq. Yəni, uşaqlar həyətlərdə hansısa bir fiziki hərəkət eləyərək, hansısa bir oyun oynamalarını çox az müşahidə edirik biz. Yəni, uşaq bütün günü, bugünkü uşaq əyləşir, oturur. Gələcəkdə böyük problemlərin yaranmasına səbəb ola bilər. Bu tibbi nöqteyi nəzərdən də hər halda bunun üzərində düşünülməsi vacib olan məsələdir. Mən əlavə edeyim. Yəni bütün bunları ki nəzərə alaraq Təhsil Nazirliyi olaraq artıq 4-cü ildir ki, 5-ci ildir ki, yəni bu fənlərin söhbət gedən fənlərin yəni ibtidai sinif müəllimi tərəfindən tədrisində müəyyən çətinliklərin olması səbəbindən, yarana biləcəyi səbəbindən onların öz razılığı ilə digər həmin ixtisas fənn müəllimlərinə verilməsi qərar alınmışdır, nəzərdə tutulmuşdur. Tövsiyə də olunub, bu artıq həyata da keçirilir. Mən deyərəm ki, bir 60-70% bu dərsləri artıq bəzi məktəblərdə ixtisas fənn müəllimlərinə verilibdir. Onlar tədris edir. Yəni, istər-istəməz o dediyiniz məsələ ki, ay texnologiya dərsində riyaziyyat keçdi, musiqidə riyaziyyat keçdi. Əgər fənn müəllimlərinə ixtisaslı müəllimlər deyirsə bunu, artıq yəni o problemlər aradan qalxır. Və bunun da effekti də, müsbət təsiri də artıq görünür, hiss olunur məktəblərdə. Və bəzi ibtidai sinif müəllimlər ancaq bunlar özləri tərəfindən də həmin fənlərin tədrisi heç də aşağı səviyyədə deyil. Əgər aşağı səviyyədə deyil, özü üzərində onu hiss eləyirsə bacarığı, buyursun desin, yəni o fənni tədris eləyir. Sözsüz ki, ibtidai siniflərdə elə müəllimlər var ki, həmin ixtisas müəllimlərindən də qat-qat yaxşı bir formada həmin o fənni tədris edir. O müəllimin fərdi xüsusiyyətlərindən asılı. Amma bu da yəqin ki, azlıq təşkil edir deyə bu məsələ bir çoxların düşündürən məsələdir ki, bugünkü verilişdə də məhz bu məqama istədik toxunaq. Buyurun, Solmaz xanım, fikirlərinizi işləyin. Heç bir müəllim, mən elə gəlir, ibtidai siniflərdə 4 saatdan artıq riyaziyyat həftədən danışıram. Həftədə, məsələn, mən özüm şəxsən, elə biləm, siz də gəlin etiraf edək, 1 saatdan artıq riyaziyyat keçmirəm. Keçirsinizmi? Yəni, bir astronomik saatdan danışıram. 1 saat, bəs o texnologiya niyə texnologiyadır? 2 saat hər gün Azərbaycanına dərs ayrılıb, 2 saat. 2 saatdan 3-cü saatə keçir, o artıq qeyri-mümkündür. Müəllim özü də yorulur, uşaq da eyni şeyi. Uşaq sevinir, gözlür, neçən saat məndə musiqidir, təsvir incəsənətdir. O əvvəllər vardır, yəni mənə də dərs deyən müəllimlər, dərsin sonunda rəsim idi, texnologiya idi, digər fənlər idi, onlar bizə riyaziyyat keçərdilər. Amma mən heç vaxt bunu eləmərəm, çünki mənim şagirdlərim üstümə gələrlər. Çünki onlar o qədər sevinirlər ki, elə biləm ki, sizin müəllimlər də hər biri elədi ki, uşaqlar sevinirlər, nəyəsə çəkib göstərirlər. Bizdə orada yumuşaq löfə var ki, çəkdiləri qəşək desə mütləq edib löfəyə asırlar, nümayiş etdirirlər, bir həftə ərzində nümayiş etdirirlər. Düzdür, o fiziki tərbiyə dərsinin keçirilməsində məktəblərdə o şəraitin olmaması bu ayrı bir məsələdir. Və çox yaxşı olardı ki, çox yaxşı olardı ki, müəllimlər o saatları ixtisas müəllimlərinə versin. Yaxşı olar ki, bizim ona görə əmək haqlarımız bir qədər qaldırılsın. Demək problem nədir? Demək problem haradasa, ibtidai sinif müəllimlərinin dərsinin azalmaması üçün onlar həmin o fənləri ixtisas müəllimlərinə verilməsindən qarşıdırlar. 2.50 verəcəklər. Çünki onlar da insanı, biz də insanı, hamısı 2.50 verəcək. Gəlin bu istiqamətdə baxaq. Bir də, Orxan Məhəm, mən bu sözü mütləq demək istəyirəm. Dərsliklərin çətinliyini deyirsiniz, artıq 6 ildir ki, kurikulum tətbiq olunur. Firdin müəllim dedi, doğrudan da elədi ki, dərsliklər üzərində təkmilləşmələr gedir. Bir dərslik, bu 4 il, mən danışıram bu 2 il qabaqki dərsliklərdən, haradasa 8-9 ay ərzində ərsiyə gəlirdi. Bu, balaca bir iş deyil, bu, böyük bir işdir.
Dəstək nədir? Dəstək fən kurikulumlarının verdiyi məzmun standartlarını dəstəkdə reallaşdırmaqdır. Dəstək müəllifləri də standartlara baxırlar, bu və digər dərəcədə dəstəkdə onları reallaşdırma yollarını göstərirlər, ona aid çalışmalar verirlər və s. və s. Yaxşı olar ki, əgər nəsə bizi qani etmirsə, yəni şəxsən məni də qani etməyən bir məsələlər olur hərdən arada, mən standarta baxıram, məni kimi digər müəllimlərdə, çünki biz əlaqədə oluruq, o standarta həyata keçirtmək üçün özümüz hər hansı digər bir tədris resursundan istifadə edirik. Yəni, gəlin hər şeyi dərsinin üstünə atmayaq, biz standartı götürək, standarta görə. Əgər elə bir müəllim varsa, mən standartı götürüb, o standartı reallaşdıracam, dərsiyi qoy kənara, götür, reallaşdır. Standartı. Amma əslində dərslik bunu tam əhatə eləməlidir. Eləməsə, o heç vaxt təhsil nazirinin qiymətlənməsindən keçməz. Eləməsə, məsələn, dərsliklər yazılır 5-6 nəşriyyatlar tərəfindən. Orada əgər biri və yaxud ikisi keçirsə, orada ən birinci yoxlanılan xüsusiyyət nədir? Məzmun standartları həmin fəndə reallaşıb və reallaşmayıb. Əgər o reallaşmayacaqsa, bu və ya digər dərəcədə heç vaxt o dərslik təhsil nazirinin qiymətlənməsindən keçmir. Bunu mütləq nəzərə almaq lazım. Bunu deməliyəm, bunu özümə borc bilirəm. Müəllimlərimizin hal-hazırda əlində müəllim üçün metodik vəsait var. Amma şahidə oluram, mən özüm də dəfələrlə təlimlərdə də müəllimlərdən işləyirəm ki, Somaz əmə mütləqdir ki, müəllim vəsaiti əlimizdə olsun. Hansı ki, müəllim vəsaiti yol göstərir ki, bu standartı reallaşdırmaq üçün hansı istiqaməti seçməlisən? Müəllimlər baxırlar, məsələn, xarici ədəbiyyatlarda, mən özüm də görmüşəm, bəlkə indi tanış olanlar da var ki, xarici ədəbiyyatlarda yalnız mətn verilir. Aşağıda bir dənə sual da yazılmayıb. Ancaq metodik vəsaitdə göstərilir ki, bu mətni keçmək üçün hansı üsullardan, formalardan istifadə etməlisən. Və istərdim ki, yenidən auditoriyanı eşidək. Auditoriyadakı müəllimlərimizin fikirləri, burada səslənən dərsliklərlə də bağlı fikirlərə əlavələriniz ola bilsin var. Həmin o bayaq danışdığımız musiqi, texnologiya, fiziki tərbiyə, yəni bu dərslərə bir yanə yanaşmaqla da bağlı fikirləriniz var. Eşidək, buyurun. Dördüncü sinifdik, texnologiyadan çarpaz tikişlər keçirdik. Mən, məsələn, şagirdlərimə həmişə texnologiyanı keçirik, tikişi də örgədirik, hər şeyi də örgədirik. Bir dənə şagird, siz deyirsiniz ki, zəif şagird, da zəif deyil, oxuyur. Amma lap yuxarıdan da deyil, riyaziyyatı o qədər qavramır. Bu uşaq gəldi mənə, dedi ki, müəllimə, mən bu tikişi özüm örgənmişəm. Tikişi tikdi. Mənə qayıtdı ki, müəllimə, mən tikişi sevirəm, özüm də gələcəkdə dərzi olacam. Dedim, sən bəlkə də dizayner olasın. Deyir, müəllimə, mən sevirəm bunu. Uşaqlar texnologiyanı sevə-sevə yerinə yetirirlər. O ki, qaldı musiqiyə, musiqimiz indi, valla, elə terminlər salıflar ki, elə sözlər salıflar ki, görək bunu biz deyək. Dilə yatmayan sözlərdir. Dilə yatmayan sözlər var bu dərslikdə. Mən səhv demirəm, düz deyirəm, dəstək eləyirsiniz. O ki, qaldı, gətirib Azərbaycan musiqisində Çin ladları, Rus bəstəkarı. Bir məsələ var ki, ola bilsin, bəlkə siz ixtisasca, yəni sırf ibtidai sinif müəlliməsi, siz deyə belə düşünürsünüz, amma bəlkə də musiqiçi, musiqini tədris edən müəllim başqa cür düşünə bilər. Çünki musiqi bəşəri bir dildir, yəni bunun hansısa bir, ola bilər Rus bəstəkarı, ola bilər İngiliz bəstəkarı, yəni beynəlxalq bu baxımdan. Mən onu demək istəyirəm ki, nə idmana, nə texnologiya, nə musiqiyə, nə riyaziyyatı qatmırıq. Nə Azərbaycan dilin qatmırıq. Yaxşı olar ki, musiqi müəlliməsi şagirdləri də yıxsın başına. Gedib akt zalında, pianinanın kənarında müəllimə ilə bərabər şagirdlər də bu dərsdə, belə deyək də, o tədrisdə qoyulmuş o musiqini, mahnını ifa eləsinlər. Nəticə budur. Bir söz deyim. Amma bunu sinif otağında, musiqi dərsin ancaq sinif otağında keçirilməsi və kitab, kitabdan oxuyub, bu qədər deyib kənara çəkilmək hər halda bu yaxşı bir tədris metodu deyil. Bu məsələdə, Əlim Əlim, sizin fikirlərinizi eşidək xanımın fikrinə qarşı. Müzakirə apardığımız mövzu birbaşa sizə, yəni təhsil işçilərinə aid olduğu üçün, ona görə sürüsünüz ki, siz müdafiə mövqeyində olursunuz. Deyim, burada ən obyektiv qiymət və yanaşma mən tərəfdə ola bilər, çünki valideyn olaraq yanaşıram buna və bugün konkret olaraq təhsildə işləməyən və uzun müddət təhsildə çalışan bir insan kimi.
Bura müzakirə gəlməmişdən qabaq, sözsüz ki, biz də hansı hazırlıq işlərini, monitoring işlərini aparırıq. Məktəb direktorları ilə, ibtidai sinif müəllimləri ilə, hətta dərslik müəllifləri ilə həm fəaliyyətimizlə bağlı o məktəblərdə oluruq, həm də ki, yaxın münasibətdə olduğumuza görə və sözsüz ki, bu söhbətlərdə də bir çox məsələlər üzə çıxır. Amma bugünkü bizim hörmətli, sevimli ibtidai sinif müəllimələrinin o qədər gözəl belə fikirlərlə sonra məndə belə bir fikir oyandı ki, doğrudan ibtidai sinif gülüstan bir yerdir. Yəni, bunun heç bir problemi yoxdur. Hər şey qayda qanunlandır. Gəlin, belə bir şey diqqət eləyək. Əgər musiqi dərsində musiqi çalınmırsa, musiqi alətində nəsə dinlənilmirsə, müəllimə nəsə oxumursa, izahın verə bilmirsə, özü də çala bilmirsə, uşağı da oxutdura bilmirsə, ən aşağı o musiqi dərsinin keçirilməsi günahdır və hüquqi baxımından cinayətdir. Yəni, təkcə musiqi deyil. Əgər rəsim dərsində, sözsüz ki, fırça ilə rəsim çəkilməli, şagirdlər əyani şəkildə işləməli, texnologiya dərslərində, əmək alətlərindən istifadə eləmək şərti ilə o kurikulumun standartlarına yazılan mütləq bacarıqlara, vərdişlərə onlar əməl eləməlidirlər. Əgər bunlar olunmursa, yəni, bugün musiqi dərsləri, təsviri incəsənət, texnologiya və fiziki hazırlıq dərslərində digər dərslər keçirilirsə və yaxud bu dərslərin özündə belə o səviyyədə keçirilmirsə, yəni keçirilməsə daha yaxşı. Çünki bir məşhur psixologun sözü var ki, ən çətini tərbiyəsiz halına gətirilmiş uşağı tərbiyə eləməkdir. Yəni, bir var onu himindən təmiz halda götürüb nəyəsə başa salasan. Yəni, bugün əgər musiqidən, rəsimdən təsəvvür olmayan bir ibtidai sinif müəllimi o fənləri tədris eləyir və son hesabda onlarda musiqi zövqünü, incəsənət zövqünü körləyirsə, sabah sözsüz ki, o uşaq böyüyəndən sonra Üzeyir bəyi tanımayacaq. Yəni, hər şey ibtidai sinifdən başlayır. Bu baxımdan sevimli müəllimələr, hörmətli müəllimlər, gəlin biz bir balaca real baxaq. Mən də çox istəyərdim ki, sizin bu hər şey, bütün insanların son hesabda fəaliyyəti onların haradasa öz maddi rifahını düzəltmək baxımından. Məqsəd budur. Amma biz maddi rifahımızı düzəltmək baxımından, əgər gələcək insanları, sənətkarları, musiqiçiləri, idmançıları, rəssamları məhv eləyiriksə yerindəcə, beşikdəcə, bu yenə deyirəm ki, ən aşağı cinayətdir. Sözsüz ki, bunun yolları var. Ən gözəl olardı ki, mən Firudin müəllimin bu dediyi sözü eşitdim və xoşhal oldum. Çünki mənim bildiyimə görə 2013-14-cü dərsinin əvvəlində hörmətli nazirin verdiyi qərara görə bu 4 fən ibtidai sinif müəllimlərinin tədrisinə verilirdi və informatika ilə ingilis dili isə ixtisas müəllimlərinə verilirdi. Əgər ixtisas müəllimi yoxdursa, informatika dərsi də ibtidai sinif müəllimi deyə bilər. Yaxşı, burada sual olunur. Məgər rəsim, musiqi dərsi bu qədərmi zəif və asan başa gələn bir şeydirsə, yəni informatikanı əgər biz xarici dili veririk ixtisas müəlliminə, bəs bu 4 fənni nəyə görə verməyək? Etiraf eləyək ki, bugün biz desək də burada ki, yenə haradasa bir yola vermək yolu ilə ki, biz bu söhbətimizi tamamlayaq. Axı, real vəziyyət budur ki, bugün əksər məktəblərimizdə demək olar ki, bu fənlərin tədrisi ya tamamilə keçirilmir, ya da həmən fənlərdə ya riyaziyyat ana dili fənləri daha geniş dərin şəkildə keçirilir, ya da dediyim kimi çox bərbat bir vəziyyətdə keçirilir ki, son hesabda nəticəsi heç də xoşa gələn deyil. Hər halda əlim-əlim valideyn qismində öz fikrini yəni, ifadə olaraq, elədi. Məlim, hər halda şahidi olduğu məsələlərdir ki, problemlərdir ki, burada da qabartdı və ekran qarşısında əyləşən bir çox valideynlər yəqin ki, Əli müəllimin fikirlərindən razı ola bilər. Amma maraqlı məqam budur ki, valideynlərin əksəriyyəti də hətta müəllimlərlə həmrəy olaraq deyirlər ki, bu fənlərin keçirilməsi bizə lazım deyil. Maraqlı məqam budur. O da var. Bizə əsas fənlər lazımdır. Musiqi müəllimi axı sinifə girib piyano ilə musiqi çalmır, nəsə bir əyləncəli dərs aparmır. Şagird həm musiqi dərsindən olur, həm Azərbaycan dilini əgər dərin mənimsətmək istəyir isə ondan da, hər ikisindən də olur. Müəllim, əgər siz öz məktəbinizdən bunu nümunə kimi gətirirsinizsə, bu düzgün deyil. Yəni, əsas məsələ budur ki, ixtisaslı müəllim, sevən müəllim öz fənnini, mütləq nəyə görə müəllimə keçməməlidir dərsini? Hər halda musiqi müəllimi nə qədər zəif keçsə,
yine de ibtidai sinif müəllimindən güclü keçəcək. Ona görə de ben bir valideyn olarak təklif edirəm ki, bu ixtisaslar ixtisas müəllimlərinə verilsin, yüksək səviyyədə dərs keçirilsin və onların hesabına müəllimlərin orada itən deyək əmək haqqısı başqa bir yolla kompensasiya olunsun. Yəni söhbət burada hər halda müəllimlərin fikri, müəllimlər də çıxsın vəziyyətə. Müəllimlərin fikirlərinizi başa vurun. Aydınlıq gətirin. İnformatika fənni ilə xarici dil fənni ona görə nəzərdə tutulur ki, ixtisas müəllimlərinə verilsin. Yəni bu xarici dildir. İbtidai sinif müəllimi İbtidai təhsilin o fakültədə oxuyarkən orada rəsim də öyrənir, yəni təsvir incəsənətin tədrisi metodikasını da öyrənir, idman musiqinin də metodikasını öyrənir, yəni o fənlər müəyyən semestrlərdə keçirilir, o cümlədən texnologiyada, fiziki hazırlıqda bunlar yəni ali məktəbdə müəllimə aşılanır. O nöqtəyi nəzərdə tutulur ki, yəni o aşılanıbsa, müəllim ibtidai siniflərdə Azərbaycan dilini də riyaziyyat dərsini də deməyə qadirdirsə, onunla bərabər ona verilən, bu fənlərdən verilən biliyi də şagirdlərə verməlidir, öyrətməlidir. Ancaq o ki, qaldı xarici dil bu son illərdə ibtidai siniflərə tədrisə daxil edildi, o cümlədən informatikada. Və ona görə bunların bu iki fənnin nəzərdə tutulur ki, bunlar ixtisas müəllimləridir. Əgər ixtisas müəllimləri olmasa, informatika dərslərində fənnin müəllimi deyə bilər. Çünki onların hamısı bəlkə də iki dəfə bu kursdan keçmişlər, müəyyən dərəcədə onu tədris edəcək səviyyədə biliyə malikdirlər. Yəni bu nöqtəyi nəzərdən bu. Nəzərdə tutulmuş. Ancaq yenə dediyiniz də fakt var. Bir faktı da mən deyim ki, o deyilən də düzdür ki, bəzi valideynlərdə də müəyyən bir fikir formalaşıb ki, əşr musiqini neynirəm, ya təşvimdə sənədə qoy tək uşağım riyaziyyatı, ana dilini, Azərbaycan dilini yaxşı öyrənsin. Çünki bu uşaq böyüyəcək, 11-ci sinif qutaracaq, instituta girəcək, instituta girəndə buna riyaziyyat lazımdır, kimya lazımdır, fizika lazımdır. Elədir. Yəni, bax, bu fikirdə olan valideynlərimiz də var. Əlbəttə, burada bizim aparacağımız bir pedagoglar kimi, bir müəllim kimi, bir təhsil işçiləri kimi bizim aparacağımız marifləndirmə işlərinin də böyük rolu vardır. Əlbəttə, bunu daha da çox atmaq lazımdır. Hər bir valideynə bu, yəni bu hər bir fənnin özəlliyini aşılamaq lazımdır. İzah eləmək lazımdır. Əlbəttə ki, yəni təbliğat bu istiqamətdə qurulur. Həm valideynlərə, eyni zamanda müəllimlərə də müəyyən dərəcədə xəbərdarlıq deyək də, nazirlik tərəfindən və yaxud nəzarət edən qurumlar tərəfindən ki, bu dərslərə biraz önəm versinlər. Buyurun, müəllimləri eşidək. 286 nömrəli məktəbin ibtidai sinif müəlliməsi Şəfəq Mustafayeva. Mən birinci sinifdə bu fənləri ayrı-ayrılıqda 45 dəqiqə 45 dəqiqə keçdiyimlə bağlı müəyyən valideynlər arasında narazılıq yarandı. Valideynlər arasında eşitdim ki, Şəfəq müəllimə texnologiya keçir, musiqi keçir, ondan sonra riyaziyyat keçsin. Yəni, müəyyən valideyn cilasından sonra, müəyyən şagirdlərə, inanın, şagirdlərdən əvvəl valideynlərə dərslər keçirilməlidir, valideynlər təkmilləşməlidir. Buyurun. 297 saylı orta məktəbin ibtidai sinif müəlliməsi Məmmədova Fərqanə. Mən hamının nəzərinə bir şey çatdırmaq istəyirəm ki, bu şagirdlərin böyük əksəriyyəti baxçıya getmiblər, ailədən gəlirlər. İbtidai sinifdə fiziki tərbiyə dərsinin başqa müəllimənin deməsi, o uşaq gəlir məktəbə, biz onlara nəyin ki müəllimə, hətta anayıq, biz onların paltarını geyindiririk, biz onların bütün qayğılarına qalırıq. Yəni, demək istəyirəm ki, digər başqa müəllimə, yuxarı sinif müəlliməsi, mənə ilə gəlir ki, bu işin öhdəsindən gələ bilməz. Buyurun. 286 saylı orta məktəbin ibtidai sinif müəlliməsi Zeynalova Arzu. Fiziki tərbiyə dərsindən söhbət getdi. Çox istərdik ki, fiziki tərbiyə dərsi zallarda keçirsin. Yəni, hər məktəbdə idman zalları var. Biz onu eləyə bilmirik ki, istərdik eləmək, amma eləyə bilmirik. Hər halda fikirləşirik ki, uşaq gəlirsə məktəbə, o paltarını gətirib, o neçə dəqiqəsini paltar geyinməyə sərf edib, zala getməkdir, zaldan qayıtmaqdır, dərsin çox hissəsini bunlar alacaq. Biz birinci sinif şagirdini hər halda anası evdən geyindirib yola salır. Biz gərək onları 30 şagirdin 30-una da bir-bir bu paltar geyindirmək, paltarını dəyişmək, biz bunların hamısını eləməliyik. Bizə bir dənə problem yaradacaq vaxt məsələsi. Yenə də başqa fənnin girəcəyik, dərsə girəcəyik, dəqiqəsinə girərik. O da hər halda mümkün deyil. Bunu heç kəs istəməz yəqin ki. Buyurun. 52 saylı məktəb. Direktor müavinəyəm, ibtidai siniflər üzrə.
Mən hörmətli professorumuz Səlahəddin Xəlilovun belə bir misrası burada yadıma düşür. Deyir ki, fərddən cəmiyyətə, cəmiyyətdən bəşəriyyətə. Yəni, bu ibtidai sinif müəllimlərinin zəhməti elə o fərddən başlayır. Hər bir ailə öz gələcək bəşəriyyət səviyyəsinə qalxacaq bir ümidini gətirib bizə etibar eləyir. Mən bu baxımdan ibtidai sinif müəllimlərinin zəhmətini çox yüksək qiymətləndirməyi xahiş eləyirəm hamıdan. Özüm ibtidai sinif müəllimi olduğuma görə demirəm, mən bunu belə bir sənətimə görə yox, peşəmə görə yox. Ümumiyyətlə, bəli, bir vətəndaş olaraq kənardan da bunu müşahidə kimi eləyib, belə demək istəyirəm ki, çox böyük zəhmətdir ibtidai sinif müəllimlərinin zəhməti. Ancaq bunu gərək o səviyyədə biz yerinə yetirək ki, biz haradasa tənqid atəşinə tutulmayaq. Yəni, bu cür şərəfli, gözəl bir sənəti, peşəni elə o şərəflə də bəşəriyyətə daşıyaq. Bu baxımdan mən belə bir nəticəyə gəlirəm bugünkü söhbətimizdən ki, hər bir o dediyimiz fənlərin hər birini öz peşəsi, öz sənəti olan müəllimə etibar eləmək daha yaxşıdır. Biz ibtidai sinif müəllimlərinin, Firdu müəllim söylədiyi kimi, ali məktəbdə biz musiqi fənninə də, texnologiya fənninə də, təsvirincə sənət, bunlardan axır nəticə olaraq biz bir imtihan da verib keçmişik. Ancaq buna baxmayaraq, bizim işimizin yüngüllüyü onda olar ki, biz bu fənlərin hamısını tədris eləmək bizə də ağır yükdür. Və eyni zamanda sinifdə aparılan iş də çox çətin olur. Bir insan 4 saat, 5 saat ərzində o fəndən, o fəndən, o fəndən, o fəndən keçiddə də çox çətin bir proses yaranır. Rəsim dərsini öz ixtisası olan müəllimə verib, ondan gözəl bir nəticə almaq, onun əvəzində bizim yükümüzü biraz yüngülləşdirmək çox yaxşı olardı. Mən xahiş edirəm, ancaq bunun bir şərtlə, çox xahiş edirəm ki, ibtidai sinif müəllimlərinin maddiyyatını düşünmək. Çox sağ olun, təşəkkür edirik. Hər halda sizin şərtiniz, tək sizin yox, bir neçə müəllimlərdən bu şərti eşitdik və bu məsələyə münasibətdə dərs saatının azalması olsa da, amma müəyyən məvaciblər məsələsində bununla bağlı Təhsil Nazirliyində işlər aparılır və müəllimlərin əmək haqlarını müəyyənləşdirməsi ilə bağlı müəyyən layihələr nəzərdə tutulur. Yəqin ki, bu işdə nəzərə alınacaq. Çox sağ olun, hər kəsə təşəkkür edirik. Burada bir çox fikirlər səsləndi və ən əsas fikirlərdən biri Əli müəllimin fikri, eləcə də Firdu müəllimin fikrinə qoşularaq qeyd etmək istərdim ki, bugün orta ümumi təhsil məktəblərində ən çox əziyyəti olan müəllimlər elə məhz ibtidai sinif müəllimləridir. Və ibtidai sinif müəllimlərin istərdik ki, zəhmətin bir yaxşıca alqışlayaq və bu alqışlar fonunda da verilişimizi yekunlaşdıraq. Əziz tamaşaçılar, Açıq Dərsin növbəti efir vaxtında yenidən görüşəcəyik. Sağ olun, salamat qalın. Gələn tədris ilindən Azərbaycanda az təminatlı ailələrdən olan gənclərə təhsil kreditləri veriləcək. Məqsəd həmin gənclərin ailə təhsil almaq imkanlarının artırılmasıdır. Nəticədə ödənişli təhsil olan tələbələrin təhsil müddətini artırmaq imkanı yaranacaq. Bu mexanizm ömür boyu təhsil və tədrisin iş bazarı ilə əlaqəsini daha da möhkəmləndirəcək. Gələn il Azərbaycanın ali təhsil sahəsində həyata keçiriləcək islahatların əsas prioritetləri açıqlanıb. Bunlar yüksək keyfiyyətli kadr hazırlığının təmin edilməsi məqsədi ilə dövlətin ali təhsil müəssisələrində sabah qruplarının təşkili, ali təhsil müəssisələrinin fəaliyyətlərinin effektivliyini müəyyənləşdirən göstəricilər sisteminin işlənib hazırlanması, tələbə qəbul planının təkmilləşdirilməsidir. Bununla yanaşı, dövlət ali təhsil müəssisələrində maliyyə hesabatlığı sisteminin tətbiqinin genişləndirilməsi, təhsil alanların hüquqlarının qorunması və aparılan tədrisin dövlət standartlarına uyğunluğunun müəyyənləşdirilməsi məqsədi ilə təhsil müəssisələrinin akkreditasiya sisteminin yaradılması kimi tədbirlər də həyata keçiriləcək. Azərbaycanda Bologna prosesinin tətbiqi üzrə universitetlər arası komitə yaradılır. Məqsəd, Bologna prosesinin Azərbaycanda tətbiqini koordinasiya etmək, tələbə və müəllimlərin mobilliyinə şərait yaradılmasına imkan vermək, eləcə də normativ hüquqi sənədləri təkmilləşdirməkdir. İşçi qrupu Bologna prosesinin müddəalarının ölkəmizdə tətbiqi ilə bağlı Təhsil Nazirliyinə mütəmadi təkliflər verəcək. Azərbaycanda tələbə dərsə davamiyyət limitinin keçdiyi halda belə ali məktəbdən xaric olunmayacaq. Nazirlər Kabinetinin təhsilin bakalavr və magistr səviyyəsində təşkili ilə bağlı müvafiq qərarı fevralın 25-dən qüvvəyə minəcək. Yeni qərarda tələbənin dərsə davamiyyət limiti 25% nəzərdə tutulub. Tələbə ümumilikdə 30-40% dərs buraxdığı halda belə universitetdən xaric olunmayacaq. Bununla yanaşı tələbə imtihana buraxılmır və dərsi yenidən oxumalıdır. İmtihan verərək kursu keçə bilər.
Ali məktəblərdə imtahanların keçirilməsi ilə bağlı yeni qaydalar hazırlanıb. Həmin qaydaların tətbiqinə yaxın vaxtlarda başlanılacaq. Qeyd edək ki, hazırda universitetlərdə imtahanlar elmi şuraların qərarı ilə yazılı və şifahi üsulla aparılır. Ali məktəblərdə diplomların verilməsi prosesinin gecikdirilməsinin qarşısı alınacaq. Təhsil Nazirliyində diplomların verilməsi ilə məşğul olacaq yeni sektor yaradılacaq. Payız imtahan sessiyasından sonra Nazirliyə bu il ali məktəbləri bitirəcək tələbələrin sayı barədə məlumat daxil olacaq. Həmin məzunların adları sistemdə qeyd ediləcək və şərti olaraq diplomlara yazılacaq. Saxta diplomlarla bağlı ali məktəblərə xəbərdarlıq edilib. Təhsil Nazirliyi bildirir ki, bu cür neqativ hal aşkarlanarsa sərt addımlar atılacaq. Bununla bağlı aparılan yoxlamalar mütəmadi xarakter alacaq. Milli Elmlər Akademiyasının Geoloji İnstitutu termal suların ocaqlarından alternativ enerji mənbəyi kimi istifadə edilməsi məqsədilə tədqiqatlara başlayıb. Hazırda alimlərin qarşısında duran əsas məsələ termal suların mənbələrini dəqiq müəyyənləşdirməkdir. Bu ocaqların yeri dəqiqləşdirilərsə, quyu qazmanın elmi əsaslı imkanları müvafiq dövlət qurumuna təklif olunacaq.